به به استاد اونو بتر شعر رقمنم که من بتر سوارم. هر نجذب دلمشم مثلین بی نظیردیر، قامت جه کماندیر قاه مثال تیردیر، ای بلمز کشامت زک دشمنینه اسیردیر، پندسه باغلی اولسا دا شیر همیشه شیردیر، قارداشی مثل هیت زمان اتمدی زرباه من، چونکی بریب دی شیرینی شیر الگرد فاطر. الا بو جور اوخیاجام چون گوزل تحمل الهسان اغلیاج یوخ دا شجاعتینه ده هم شهامتینه هم مصیبتینه. کرب و بلا ده دوغرانب الده شرفلی قارداشی، راه دمشق و کوفه ده قملر اولوردی یولداشی، اغلادی ابریلر کیمی اختی زاره گوز یاشی، قولار باغلی الگرز سیر الیمد داغداشی، دار پناده کوهی تک محکم استوار اولوب، چوخ گزه یاتمیب خانم قزلارا پاسدار. کوفده بود پایلر نهزتینن اساسینه، مجلس خصمی دندرب قارداشینون اساسینه، دشمنی ایلن زز بدیب منطق خوش اداسینه، مریم راقی بیلدی یازدرا آق چلاسینه، باشینن اشته تل بتل زلفینی پرچم ایلدی، یاد اغلبون بزمینی برهم ایلنگی. فارق اولدی کوفده بنت عفیف مرتضا، شام روان اولدولار اهل حریم کبریا، ناگلن استه فاطمه اغلونا قردولار ازا، تی یولونو منازل بین دمشق و کربلا، شامه یتشت ماه اصل اطرت خاتم النبی، بزم یزید جهدلر چهره گشاد زینبی. نقش و نگار و ظاهر قصر یزید بی حیا، سبت و نقد سابگن نکته به نکته جا به جا، نظم تکیب یحیوی صاحب پرچم عزا، من یازا بیلمرم اله استاد غفار بیر ای، من یازا بیلمرم اله من هارا یحیوی هارا، ذات حمید کبریا روحینا رحمت ایلسین، یحیی بن فضیلتین بیزلرا قسمت ایلسین. اما قصر یزید نجا قصردی، قصر یزید فتنه خو مرکز ظلم اشقیا، سکب بلند و ابیزی قبه قرفلر طلا، قطعه به قطعه فرشیلر مرمر نستها کزا، مشعل و شمع و لالالر شعشع عذاب و خوشنما، تیرم و شال پربه ها تهبد ملک تینیدن، تاگه به تاگه اصلان تر نرده شهنشینیدن، دست به سینه دست به سینه صف به صف چهره سیه غلامیلر، خیره بخولا مجلسه نکبلر حرامیلر، هی بشاش دور کنه دورده الده جامیلر، مست و خمار لن درید کرسیه بد مرامیلر، تخت خلافت استونه بیر کلب پلید ایلشون، مسند عدل و دادی دیان یزید ایلشون. بو یزیدین طرفی نشعه باد اقلینی الدن
məstidir Qafil olubdi dəstə həq Zalimə çirə dəstidir Rişini oynadıb külür Nütməsi bəski pəstidir Fikr eləm ki, itirəti Fatimə dil şikəstidir Əhli səmanı yandırır Burası bətər mənim arahat elə Əhli səmanı yandırır Nəhdəyə qoxdə qusilə Rəs Hüseyni qoydurub təşdidə rubərusilə Hayda, hayda, hayda. Gözəl ağlayacaq, görüyəm, bətər halım var. Dim olubdur o bəru paldı şəhid cinan ilən Başladı sərfi kiliyəməz hər ilə məkan ilən İstədi fərşi cadən ca eyləsin asiman ilən Ya Əbə Abdillah parçaladı dodaqları Əldəki xeyzəran ilə Parçaladı dodaqları Əldəki xeyzəran ilə Qərk eləyib dümacəmə qarəciyən qonaqları Qana şinabər eylədi Zeynəb öpən dodaqları Ay maşallah Dörədə baxdı sonra bir diqqət ilə cəmaətə Gördü ki ən qəribidir başlayalar məlamətə Bildi düşübdi bi həya pər cəh səlalətə Zeynəbə yüz dolandırıb açdı dilin şəmadətə Saldı elə təlatümə tənəsi doxdu heydəri Təşdidə həzrət arlayıb Gül kimi əsdi ləbləri Zeynəb Təşdidə həsrət ağlayır Gül kimi əsləbləri Nau xələfə muaviyə madər nau mütəhərə Eylə danışdı Zeynəbi dərd elədi mühasirə Durdu ayaqə gördülər şiir tək ol müxəddərə Vırdı əməldə sidqilən səncı təvəssül əsqərə Sineyə şahı tərcələ Gəl dedi şamə indi tək Bala bax necən gör Bibün qalıq qolları bağlı Bir kömək Tutdu Yəzidən yüz Dedi tar edərəm cəhanüvi Yad eləməm kərlərən əbcəd edin şanubi Yaxşı tanır hicazilər Zaniyə xana dağın edib Qoy gerə bir həya elə Əldəki xeyzəranubi Nəxli və cahət üstə gəl Parçalamar təbləri Qeyrətin olsa Hə, hamı, hamı, Rozaxan olacaq. Fatimə zavdə Zeynəbəm aləmiyə mükərrəmə Nisbətimiz satır bizim şəxs-i nəbiyyə əkrəmə Gözləmə burda ağlayam, ağlamaram bu matəmə Ağ saçımın yolunmağı qaldı kələk məhərrəmə Kərb o bəlanı bir günü kufə hesab eylərəm Zilfimi bir də qal ilən orda xizab
Yazid. Biləsən mən kiməm? Ali peyğəmbər kimlərdilər? Müntəzir olma. Bidi tək hər yelə səndə mən əsəm. Vardı bu qudrətim mənim rişdəyə ömrümü kəsəm. Baxma diyarə Şamı da indi qərim o bir kəsəm. Qardaşım ilə olmuşam əhdə ələstə həm qəsəm. Təhdə nəvayə kafərə qəbrə gedincə getmərək. Qətə bi qətə doğra sos salimə beyət etmərək.